Salam az yoldaşlar, halınız necədir? Sedam Asin kanalına çok hoş gelmişsiniz. Bəli, bugün hemen evde bundan filmlerdalıq eyləm. Muntazranı Qəmbərə bir daha haberim var. Qara Qəmbərə da fikir eləm olay ki, mənə tanıyla motorumun aldı. Niyə bəzilə deyilə, niyə hər zada ad qoysa? Xın aziz dostlar, bəzi vaxtı özün özünə bir hal verəsən. Hər zadın üstünə, sən bir daha bu işşan üstünə çaydır. Ad qoysan, ona can verirsən, ona ruh verirsən və ondan irtibat qurursan, hal verir. Ad olanda çox təbii eləvə yapışır. Deyim, mən 3 ay yarım, 4 ay bundan qalaq bir dənə motor aldım. Çox da vəzi xoş dəyərəm ki, İstanbulda gedəm Harley Davidson'ı 1200 cc, 1500 cc, 1400 cc ala. Bir dənə 300 cc motor xurcini aldıq, Roadstar və onu mən verdim customa. Və Allah'a çox şükür el adamdan aldım kimini. İki də oğlan idilər, bilməm, qardaş idilər, yodus, yadımda deyim. Hədəfi motoru satırdı, Niyaz Malisi vadi istəyirdi sata. Vəli İstəmirdi o adama sata ki, bu motorla qərardı pul qazana, ya istəyir, məsələn, bu motoru apara sata. Hey də mənə zəhv vurdu, ha, motoru neynədim, motorda niyə xəbər yoxdur, niyə istorusunu qoymuşsan hikayəsin, əbətə belə istoriya hikayə deyil. Demiyor, motoru vermişəm kastıma filan, nigeran idi, yəni söyüdüm tərəfin bayaqlarını ki, motoru bağın öz uşağına tay bilirmiş. İndi bu motoru verdim kastıma, hələ kastımın pulu motorun özündə çoxa baxdı, sonra istədim yürəyəmə yata. Rəngim bir dəyişdi, Baber idi. Çünki olay ki, motor sürürlər bir ilə. Baber ya tək sərnişin, ya daldayrada motoram var. Bir daha səndəli, bir daha teki, yəni, rincin, o əlin, bu əlin, çırağın, fərmanın. Hər yerin xulasa dəyişdik da. Biraz ürəyə yatım olsun, bir müddət dolanaq, sonra görək nə edirik. Bazlıq eləyək da. Bizə ixtisası bənnamələrim var. Qəmbərlə İstanbulda, YouTube'da həftədə iki dəfə fəqət elə Qəmbərlə videom var. Cəlib videolar olacaq. Allah'a çox şükür, feylən görməmişəm biri bu videoyu bura. Çünki söyləyirəm oradan ki var, kop olmuyor. Yəni özün cürrəsən videonu, hətta aya qərardı çert ola. Özün ol, özün cürrə. İki nəfər də söylsə, təhətdir, tamam. İndi gör 4 aydan sonra, abi niyə bu 4 ay səhətdir qəziyyəsi? Mən xoş şansım, abi bilmirəm niyə İstanbula gələndən bəzi işlər düz gəlmir. Məsələn, o təslığım idi neçə ay səhətdir. Motoru ki mən verdim o tərəfə, yan apardıq, verdik. İstanbulda az adam var ki motoru kastım eləyirlər, vəli çox xəfən adamdır. Yəni, vağan başlığa şuluqdur. Mən hansısına getdik, qəbul eləmirdilər. Birinə getdik ki, axırda elə bu Beysad dostumla getdik, axtardıq, tapdıq. Gəng motorda adı, bu herfə idi, qəşəkdir. İşləri motorda çox xəfən kastım var. Mənlə dedi ki, 2 ay çəkəcək, 1 ay, yam 2 ay deyim olsun. Cəhənnəm, qoy 2 ay səhsin. Bəli, bu hər zadın qutardı, sonra motoru verdi nəqqaşa, anəm nəqqaşın başına bir oyun gəldi. Bu tərəfdən bu dükkan dəyişdi, bir ay cabizayı deyidilər, daşınmaq deyidilər. O rəhvıracaq, onun nənəsi ilə barmaqlığa gedib, nə bimarsana. Xülasa, 3 ay yan, 4 ay səhəti vəl olsun. Başda təsatdıq, havalarda soğuq idi. Havalarda tüşür, yavaş-yavaş gəşək olur və bir gün nəməz əhvəcəyik ya motoru təhvil al. İndi gedək şürək, Allah'a çox şükür, inşallah. O iki istəyirik ola, xasa-xasa bənamələr cürcəcəm biləsi ilə. Bu video feylən sirfən vlogi Qəmbərdir, Qərə Qəmbər. Gedək dostum, qocazət deyirəm, gəlsin aşağı, ondan çıxaq gedək və motoru təhvil olaq. Moments later. Əvvəl mərhələdə gərək bir daha bizimki işimiz quşu deyil, bir daha bucu şarjer alıq. Həm quşuyu salıq motora, həm də şarjer. Bir necə də o birisi xəridim bizə.
370. Bunlar